Rusya Kharkov istikametinde yeni hücum hazırlayırdı. Öten haftanın 6. günü bu hücum baş tutmalıydı. Ukrayna kəşfiyyatı bundan xəbər tutdu ve hemen istikametlerde HIMARS tipli, ATARAX tipli kanatlı Amerika raketlerini onların əks istiqamətində yerləşdirdi. Bunlar hələ yuxuda olarkən, necə deyirlər, hazırlaşıb, güya döyüşə hazırlaşıb, par paltarlarını geyinənə qədər Ukrayna ordusunun hücumları başladı. Bütün günü saat 5-dən saat 9-a qədər HIMARS raketləri, yaylım ateşli raketləri Rusların bu mövqeyini vurdu. Yazılan məlumatlarda belə hesab olunur ki, burada olan 100 min Rus qoşunundan 74 mini məhv edilib, həlak olub. Meydan cəsədlərlə və texnik yanıb kül olmuş texnika və digər vasitələrlə dolu idi. İndi bir qismi başını götürüb qaçmağa məcbur olub və birazdan sonra indi görəcəksiniz. Bu Ukrayna-Rusiya müharibəsi tarixində ən qanlı döyüşlərdən biri olub və bu da Ukraynanın ən böyük qələbələrindən biridir. Ondan sonra indi bu saat məsələ belədir ki, Qərb artıq silahların göndərilməsini bir sistemə qoyubsa, konveyer üsuluyla silahlar Polşaya gəlir, Almaniyaya gəlir, oradan da birbaşa yenə həmin üsulla Ukraynaya göndərilir. Ukrayna aldıqları yeni silahların hamısını ön cəbhədə yerləşdirir. Ön cəbhədə yerləşdirir və bu silahların fəaliyyət gücü həddindən artıq yüksəkdir. Məsələn, indi Kharkov istiqamətində Rus ordusunun tamamilə müqavimətini qırıb yox edəndən sonra indi Donetsk istiqamətində, Luqansk istiqamətində Rus qoşunları hücum eləyir. Özü bunların əlində bayaq dediyim kimi HIMARS-lər, minatanlar, ondan sonra ATARAX-ı da belə çox işlətmirlər. Bu silah növləri Ukrayna ordusuna imkan verir ki, gündə 5-10 kilometr irəliləsin. 5-8-10 kilometr irəliləsin. Həm də bu irəliləmələr təkcə o quru boş düzənlik sahəni əldə etməkdən ibarət olmur. Bu irəliləmələr Rus ordusunun böyük itkiləri hesabına, texniki itkiləri hesabına başa gəlir. Və nəticə itibarilə Rusiyaya ardıcıl zərbələr vurulur. Mən özüm şəxsən, indi siz dediniz ki, Putin getdi Çin'sindən nə bilim silah istədi və s. və s. Dünyanın ikinci ordusu harda qaldı? Dünyanın ikinci güclü texnikasına malik olan ordu harda qaldı ki, bir başıboşun ayağına gedib, ayağından öpüb ondan nə alırlar özdə? Əvvəl mərmilər. O mərmilərin çoxu indi atışlar zamanı məlum olur ki, Rusiya ordusunun artilleriyasının standartlarına uyğun gəlmir. Çoxu topun lüləsində şişərək qalır. Avtomat güllələri də onu kimi. İndi bu, necə deyirlər, özünü doğrultmaq üçün 3000-ə qədər Rusiyaya əsgər göndərmək fikrindədir. Mən onu deyim ki, Yeddilər İttifaqı İsveçrədə toplanarkən qəti surətdə qərarı alıblar ki, onlar bu məlumat onlarda var idi. Əgər Çin, Şimali Koreya Rusiyaya kömək istiqamətində addım atsa, Koreyaya qarşı təkcə sanksiyalar yox, həm də ümumiyyətlə onun iqtidardan salan, gücdən salan digər tədbirlər həyata keçirilsin. Məsələn, Yaponiya bildirdi ki, lazım gəlirsə biz Şimali Koreyaya qarşı müharibəyə başlayaq.
Ve onun böyle de bütün hərbi potensialını məhv edək. İndoneziya da onu müdafiə elədi, Filippin de onları müdafiə elədi. Bu başıboş gedə başa düşmür ki, həmin bölgədə öz millətindən olan Cənubi Koreya Xalq Demokratik Respublikası, Cənubi Koreya Respublikası özünün hərbi potensialına görə şimalın hərbi potensialından bir 10 dəfə yüksək potensiala malikdir. Eğer Amerika sabah ona desə ki, bu şimala doğru hücuma keçirik, sən də başla, o da dərhal bunların dediyinə əməl edəcəkdir. Filippin, həmin ölkədə ən yaxşı da silahla təhziz edilmiş ölkədir. Filippin bu saat zənci çeynir ki, icazə verin biz o Şimali Koreya Xalq Demokratik Respublikasının silib süpürüb yerindən ataq. Yəni, bu uzaq şərqdə də qüvvələr nisbəti heç də Rusiyanın xeyrinə deyil. Hə, təyyariyə mindi, getdi orada. Baxırsan, görürsən ki, bu adam əriyib, nə qədər kilo veribsə, nə qədər miskin bir vəziyyətə düşübdür. Üstəlik də Vietnama gedir və o Vietnamı anti anti Amerika, anti Amerikanın silahlı qüvvələrinin başçılıq etdiyi dəstəyə qarşı formalaşdırmaq istəyir. Rusiya prezidenti Saigondan, yəni Vietnamdan geriyə qayıtan kimi Saigonun, yəni Vietnamın Xarici İşlər Naziri oradakı Rusiya səfirliyini yanına çağırdı. İmzalanmış sənədi ona göstərdi və onun gözünün qarşısında çırıb tulladı. Dedi, bizi belə provokasiyaları çəkməyin. Biz NATO-ya qarşı döyüşə biləcək və yaxud da ki, hər hansı bir blok yarada biləcək gücə malik deyilir və onlardan da heç bir düşmənçiliyimiz yoxdur. Düşmənçiliyiniz var, gedin özünüzü həyata keçirin. İndi bax, Putin səfər elədi, danışdı, kimisə inandırdı. Bu hətta, belə deyək, Pekinin xoşuna gəlmir. Pekin qəzetləri ciddi surətdə Putinin bu səfərini tənqid edirlər və bildirirlər ki, güya Putin onun Şimali Koreya və Vietnama səfəri barədə Çinə məlumat verməyibmiş. Əgər məlumat versəydi, Çin onu bu səfərlərdən çəkindirərdi, imkan verməzdi. Çünki o yaxşı başa düşür ki, Şimali Koreya Respublikasının o başı yox prezidentini bir təhər idarə edən Pekindir. Vietnam isə öz dərisinin üstündə oturub, güclə öz əhalisinin yeməyini, içməyini təmin edir, müharibə etmək fikrində deyil. Ona görə də Putinin bu səfərini uğursuz hesab edir. Çox uğursuz hesab edir. İndi qayıdırsa geri, hə, indi geriyə qayıdırsa hücum edir. Gəldi, hə, silahların birinci dəstəsi gəldi. Salım ki, 100 min, 150 millimetrlik top güllələri, mərmiləri göndəribdilər. Bu mərmilərin heç biri rusların standartlarına uyğun deyil. O, niyə standartlarına uyğun deyil? Rusiyanın bu saat hərbi artilleriyasının bir çox hissəsi sıradan çıxıbdır. Ona görə də gedib 50-ci illərdə istehsal edilmiş tanklardakı artilleriyanı çıxarıb gətirib, yerə bastırıb onlarla ateş açırlar. Pxenyandan alınan o mərmilər isə heç biri Rus artilleriyasının standartlarına uyğun deyil. O ya donub lülədə qalır və yaxud da ki, ümumiyyətlə, partlayışa səbəb olub topun gülləsini darmadağın edir. Bax, səfərin nəticələri bundan ibarətdir. Yəni, mən Putin səfərini deyirəm. Amma indi Amerika tərəfinin başçılıq etdiyi cəbhə Ukraynaya müntəzəm surətdə silah göndərişini həyata keçirir.
Silahlar çok modernindi, muasirdi. Ukrayna ordusunun əsgərləri bu silahları idarə etməyi və yeri gələndə ondan atəş açmağın hamısını öyrənibdi. F-16'ların əvvəl ikisini göndərmişdilər, indi üçünü də göndərdilər, 5 F-16 göndərilibdi. Bu 5 F-16'nın hamısını idarə edən Ukrayna pilotlarıdır. İndi siz təsəvvür edin ki, birinci gün göndərdikləri 2 F-16 təyyarəsi Ukrayna pilotlarının idarə etdiyi həmin F-16'lar 2 Su-34 Rus təyyarəsini təqib etdi, havadaca onları vurub yerə saldı. Yəni bu F-16'ların ilk uğurlu əməliyyatlarından biri idi. İndi mənə belə gəlir ki, gələn ayın sonuna qədər Ukraynaya 105 ədəd F-16 təyyarələri veriləcək.